Mən bugün bir məsələyə toxunmaq istəyirəm. Siyasi mübarizə maddi yardım tələb edən mübarizədir. Bugünə qədər biz heç bir beynəlxalq təşkilatdan bir sent belə pul almamışıq. Heç bir beynəlxalq təşkilatdan. Mən şəxsən düşünürəm ki, demokratiya o zaman əsl demokratiya olur ki, əgər millət bu demokratiyanın qədrini bilirsə, millət bunun üçün çalışırsa, millət bunun üçün vəsaitindən keçirsə, bu əsl demokratiya olur. O demokratiya sarsılmaz olur. Nəinki başqalarının dəstəyi ilə edilən demokratiya, gətirilən demokratiya. Biz bunun üçün çalışırıq ki, Azərbaycanda demokratiyanı azərbaycanlıların əli ilə quraq. Bəli, bu günə qədər 2016-cı ildən o yan yaranıb, 2019-cu ildir 3 il ərzində biz öz fəaliyyətimizlə, pulsuz, borca düşərək, xərcə düşərək bu işləri qura bildik. Oyan Akademiyasını yaratdıq ki, millətə xeyir verək, millətin siyasi şuurunu inkişaf etdirək. Mən də varam siyasi məhbus ailələrinə dəstək aksiyasını yaratdıq. 20-dən çox siyasi məhbus ailəsinə biz dəstək oluruq hər ay. Qum saatı aksiyasına başladıq. Millərlə Azərbaycanlıları birləşdiririk, birliyə səsləyirik, təşkilatlandırırıq, hakimiyyəti iflic vəziyyətinə salırıq. Biz daha böyük işlər görmək istəyirik. Bizə sizlərin dəstəyiniz lazımdır. Sizin bizə verməli olduğunuz maddi dəstək bizə daha böyük işlər görməyə sövq edəcək bizi. Bizə həvəsləndirəcək. Çünki bu işlər pulsuz görülən iş deyil. Ona görə yox ki, bizim özümüzə maaş lazımdır. Mənə maaş lazım deyil. Bizdə heç kimə maaş lazım deyil. Amma layihələrin özünə pul lazımdır. Biz animasyon videolar hazırlamaq istəyirik. Daha böyük auditoriyaya çıxmaq üçün, daha böyük geniş gənclərə çıxmaq üçün biz animasyon videolar hazırlamaq istəyirik. Biz dəhşətli layihələr üzərində işləyirik. Gəlin bir-birimizə dəstək olaq. Biz əlimizdən gələni etməyə hazırıq. Yetər ki, siz də əlinizdən gələni edin. Biz elə bir sistem qurmaq istəyirik ki, o sistemdə hamının övladı xoşbəxt olacaq. Bunun üçün hamımız çalışmalıyıq. Hamımız bacardığımız kimi çalışmalıyıq. Bir komanda kimi çalışmalıyıq. Hücumçu hücumda iş oynamalıdır. Müdafiəçi müdafiədə oynamalıdır. Qapıcı da qapıda durmalıdır. Onda biz bu rejimi qısa bir müddətdə arxiva qovuşdurarıq.